Ukraynada müharibədən əziyyət çəkmiş daha 30 Ukraynalı uşaq Azərbaycana gətirilib. Onlar 14 gün ərzində müxtəlif reabilitasiya tədbirlərinə cəlb olunacaq. Bugün isə qonaqların içəri şəhərlə tanışlıq olub. Onlara Azərbaycanın mədəni irsi, tarixi abidələri barədə məlumat verilib. Ukraynalı uşaqların təəssüratlarını əməkdaşımız Ülkər Əliyeva öyrənməyə çalışıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Sosial Xidmətlər Agentliyinin təşkil etdiyi düşərgəyə cəlb edilən Ukraynalı uşaqlar Bakı, Şamaxı, Qəbələ və Şəki şəhərlərində müxtəlif reabilitasiya tədbirlərinə cəlb olunacaq. Peşəkar psixoloqlar tərəfindən keçirilən fərdi konsultasiyalar, qrup terapiyaları, meditasiya və yoga məşğələləri, psixososial təlimlər, ustad dərsləri vasitəsilə həmin uşaqların emosional vəziyyətlərinin stabilləşməsi, cəmiyyətə inteqrasiyaları təmin ediləcək. Onlar üçün ingilis dili kursları, ölkəmizin tarixi yerlərinə, muzeylərinə ekskursiyalar da təşkil olunacaq. Uşaqların Bakı ilə tanışlığı əbəs yerə Qız Qalası içəri şəhərdən başlamır. Bura Azərbaycanın tarixinin, mədəniyyətinin ən gözəl nümunəsidir. Ожидания от Баку у меня были такие: я хотел увидеть красивый город. Bakı ilə bağlı gözləntilərim gözəl, müasir ölkə görmək idi və bütün bunlar reallığa çevrildi. Tarixi şəhəri öz gözlərimizlə gördük. Bu yerlər haqqında məlumatım çox yox idi, amma bu gün bir çox yeniliklər kəşf etdim. Bakıdakı insanlar çox mehribandı. Qız qalasında olduq, yeni məlumatlar əldə etdik. Buradakı ab-hava bizi tamam başqa mühit apardı. Çox istərdim bu yaxın günlərdə şəhərinizlə, milli təmlarınızla daha yaxından tanış olum. Bizə bu fürsəti yaradanlara təşəkkür edirik. Ukraynalı şagirdlər gəzinti zamanı Şirvanşahlar Sarayını da ziyarət etdi. Qonaqlara içəri şəhərin tarixi, Qız Qalası barədə ətraflı məlumat verildi. İçəri şəhərin gözəlliyi və ab-havası Ukraynalı uşaqların ürəyincə oldu. Сегодня только приехали. Baxmayaraq ki, ilk gündür gəlmişik, amma təəssüratlarımız çoxdur. Elə bil, bir həftədir burada idik. Mənə deyirdilər ki, Bakını sevəcəksiniz, amma bunun belə qısa zamanda olacağını düşünməzdik. Sadəcə mənəvi dincəlmək istəyirik. Sanki böyük bir ailəyə, yaxın dostlarımıza qonaq gəlmişik. Ümid edirik ki, 2 həftə ərzində uşaqlar az da olsa Ukraynadakı mühiti yaddan çıxarıb istirahət edə bilər. Söz gedən prosesə cəlb olunaraq, həm o mühitdən uzaqlaşdırılmalarına, psixoloji olaraq onların reabilitasiyasına dəstək göstərəcək. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən artıq 100-ə yaxın uşaq gətirilmiş olub. Bu, gətirilən qrupların üçüncüsüdür. Murad Həşimov əlavə edib ki, fərdi konsultasiyalar, qrup terapiyası, meditasiya və yoga dərsləri, psixososial təlimlər, peşəkar psixoloqlar tərəfindən keçirilən ustad dərsləri vasitəsilə bu uşaqların emosional vəziyyətinin sabitləşməsi təmin ediləcək. Ülkər Əliyeva, Elvin Zeynalov, ATV Xəbər.